Salam əziz izləyicilər. Mən şairə İsmirə Günəş. Bugün Sumqayıtdayıq. Sumqayıtda daha bir şəhidimizin ocağını ziyarət edirik. Qapısını açdığım bu məkan, gəldiyim bu ocaq, evin yeganə evladı Bəxtiyarımızın ocağıdır. Ananın tək ümidləri, tək arxası, tək dayağı, yeganə evladı 2022-ci ildə. Sentyabr hadisələrində, sentyabrın 13-ü səhər saatlarında şəhadətə ucaldı. Bu gördüyümüz cüşə isə şəhidimizin evində yaradılan, özündən sonra bizə ondan yadigar qalan yeganə xatirələrinin yer aldığı cüşədir. Qəhrəmanımız subay idi. Anasına, atasına təsəlli yeri belə qalmadı. Ana toyunu edə bilmədən övladını torpağın qoynuna köçürdü. Hərbi xidmətinin bir ili yeni tamam olmuşdu. Ad günündən də cəmi 20 gün keçmişdi. 20 yaşına 20 gün idi qədəm qoymuşdu qəhrəmanımız. Məzarı Sumqayıt Şəhidlər Xiyabanındadır. Bugün bu qapını mən açdım, mən ziyarət etdim. İndi növbə sizdədir. Yolunuz Sumqayıtdan düşəndə, siz də Bəxtiyarın məzarını, ev büyüşəsini, ailəsini ziyarət edin. Bir ananın qəlbini şad eləyək. Bir şəhidimizin isə ruhunu şad eləyək. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Allah sizlərə səbir versin. Qəhrəmanlarımız unudulmasın. Sözüm var. Sizə salam üçün gəlmişsiniz. Yad eləmişsiniz. Gələn əvvəliniz var olsun, yazan əlləriniz var olsun. Ki, yatmış şəhidlərimizi yaddan çıxartmırsınız. Qəhrəman şəhidimiz hal-hazırda yazdığım növbəti kitabın qəhrəmanlarından birinə çevrilib. Onun haqqında daha ətraflı məlumatı isə inşallah kitablardan oxuyarsınız.